gördük. Halam olsa, gündem olur, gülüm sanırım o kadar. Güvenim evvellerine kalem almıştım. Biz size ilerledik. Ablacım senden her ifade verdi. Bu ifadenin mevlamı olanımıza takıp, mevlamı olmayanımıza şöyle özü takıp. Ablacım burada değil, 8 bu 9 olarsa. Deyin görüm uşaklar, 9'u 8'e buranın... 77! Aferin size. Şimdi, buluşunu bitireyim. 72. Şimdi, burada vurmazsa, vurman da mecbur. İçine 4 bir defa, 4'ten 7'den 4 çıkanda kalır 3,
39. 39'un içine 4 de boşanlar da almış. Ben de bitirdim. 79'u bir de böyle bir de içinde 7 bilersen 9'un içine 0. 9'un içinde 7 bilersen 9'dan da çıkıp 7'sini kalıp içir. Bizde de kalıp içir. Kalıp da içir. Evet. Bu da ise direk var ya. Yani. Sağ dostlar 4. salon, namaz 4. salonlar. Baksan 46 bölüsün 4, 76 bölüsün 6, 66 bölüsün 9. Bölüm emirlerden alınan alınmanın hasili neçədir? Bizdə hasil deyəndə, hasil deyəndə bizdə vurmadır. Əcəcəm deyəndə toplamadır. İndi bizdə vurmadır. 46-nı 4-ə böləndə, 4-ün 4-ün içində 4 neçə dəfədir? 1 dəfə. 6-ın içində 4, 1 dəfə. Qalıqımızda 2. Qalıq 2. 76-ın içində 6, 7-nin 6-ın içində 7-nin içində 6 bir dəfə. 1, 16-nın içində də 6 neçə dəfədir? 2 dəfə. 2 dəfə. 16-dan da 12 çıxanda qalıqdır. 4. 4. 66-nın içində də 9, 7 dəfədir. Qalıqımız da eləyir 3. Bəli, yəni ana qalıqdan hasil neçədir? İndi hasildir. 2-yi 4-ə vuram. 8. 8-i 28 çoxlarda 50 yerdir. Qabaq, buz var. Tamam dostlar, 5-ci salona baxdım. 48 bölüm, üstü yəni 43 bölü 6 ifadəsinin qiymətini tapın. Biz bilirik ki, birinci ağ bitkiçəklərə hörmət edirik. 48-i 4-ə bölək. 4-ün içində 4, 1, 4, 8-i də 4, 2, 2, 12, 12. 43-ü də 6-ya bıraq. 43, 4, 6. 3-ü 6-ya vuran 8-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 8
Çıxacaq ki, biz bu məlum ədədimizi tapaq.
5 yaş. Sese gitti. Sese gitti. İngilizce, İngilizce 129'dan sese gitti. 9'dan gitti. 2. 2. Ha 2. Burada da 2'den 8 sıkma olmuyor. 12'den 8. 4. 42. İndi taptık ki. Bana da dinleyin. 1. 2'dir. İkisi tamamlayın. Tamam. Uşaklar 8'ini sağlamam, bakıram. Burada 9 ve 9. Kiçiktir, az 21. Bu dersesinde anın yerindeki en küçük adet neçədir? 99'u 9'a bölendir. 9, 9'a bölendir. 1. Yine 9, 9'a bölendir. 11. 11. İndi deyir ki, bu adet bölüşdür. İndi biz eləyəməyik ki, buradakı adet 11'dən bölüş olur. 12, 13, 14, 15 vs. Müqayisəsində A'nın yerindəki ən kiçik ədəd deyir. İndi biz 11'in üstünə 25 gəlmiş. Birin üstünə 5 gələndə 6. Biz birin üstünə 2 gələndə 36. 36. İndi 36'dan 25 çıxanda bunun bir fərqi var, 11 eləyir. Ona görə də deyir ki, bu rəqəm böyükdür. 11 elə, 2 sıra 11 eləsə bərabər olardı. Ona görə bunun üstünə bir gəlir ki, bilək ki, ən kiçik ədədimiz hansıdır? 6, 8, 7, cavabımız isə aslan. Hasilidir. Bu ədədlər 9 və 7-dir. Onda bizə deyək ki, bir cəmi də o yedir. Biz 9-u 7 gəlində çeyirik. 7 gəlində. 16. 16 sınırıca gəlsə o yedir. 1. Onda bu ədədlər ki, bərabər 9, burası 7. 60. 60. 63. Uşaqlar, böyük deyirsəm, ən böyüyünü tapın deyirsəm. Mən bilirəm ki, bu üç ədəddən ən kiçiyi 1-dir. 3 dənə ədədim yoxdur. 1, 2, 3. Biri 1-dirsə, o 7-dən 1-i çıxıram, yerdə qalır 16. Bu 16-nı elə 2 ədədə bölürəm ki, parçalayıram ki, onların bir-birinə vuranda hasildə 63 eləsin. Ağızlar, onları sağlayan mənə baxar. 7-yə bölünən ən böyük 2 rəqəmdə ədədlə 8-nin hasilini ədədə hansı yapar? 7-yə bölünən ən böyük ədədlə 98! 98! 98! 98! 98! 98! 99 niyə yox? 99 axı 7-yə bölünmür. Bölünür. Qalıq. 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 Bəli, bizə isə tam bölünən ədəd lazım. 98. 98 nədə 8-in hasını tapır. Hasını da vurma deməkdir. Bəli. 98-i də 8-ə vuraram. 98, 8. 8-i 8-ə 64. Dur, yazın, alacaqdan. Yazın, 8, 8 nədə 72. 72. 6-da yaqdan 78. 78. İndi bu ədədləri hansı yaxın? 784-ü yuvarlaqlaşdıranda hansı ədədə yaxındır? 780. Biz bir Xudafərin körpüsündən 5, 6, 7, 8, 9-da bıraxırdıq. Bu almaq 4, ona yana burada 780 daha yaxındır. Cavab deyirəm var ya. Bir daha sana dostum, 11-ci namaz və 11-ci sapşında namaz qazanmışdır. Çarşıqda 245 qarama çolu əkməyə qararı aldılar. Onlar birinci gün hər zərgədə 17 çolu olmaqla 9 zərgə qarağat çolu əkdilər. Əkilmək üçün neçə çol qaldı? Biz birinci 17-ni qarağatımıza gəl buraxıb. Nəyə tapmaqsı? Tapaq ki, nədə neçə var? Neçə qarağat çolu əkdilər? 17-ni qarıq 9-a. 9-u 7-yə vuranda neçə eləyir? 63. 3 yazırıq, 6-mız yaxdır. 9-u 1-ə vuranda 9, 6-ı yaxdır 11.
kiçik olar. 96 mı 8 neçəyidir? Ona bir dənə baxaq. 6 8 onda neçəyidir? 8 8 8 8 8 9 8 onda neçəyidir? 7 9 8